bu xaraba qalmışda bizcə dərd doyuncadır. Yaxınlar da unudur, torpağa qoyuncadır. Kəfənə bürüyürlər, aça bilməyim deyə. Bərk-bərk də bastırırlar, qaça bilməyim deyə. Ehsanımdan bir tikə yeyib çıxıb gedirlər. Ölənlə ölmək olmur, deyib çıxıb gedirlər. Sağ ol ki, sən də gəldin. Biraz ağladın, getdin. Onsuz da qara daşı qara bağlayıb getdin. Qaynından çox istəyir. İnanmırdın deyəndə. Gəldin üstünə çıxdın, torpaq məni yiyəndə.